İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Qondarma rejimin rəhbəri Aray Kartunyana sui-qəsd olub. Bu barədə Voskanapat info saytında əməkdaşı Karin Andriyan yazıb. Erməni jurnalistin iddialarına görə, Artunyana qarşı bugün səhər saat 11 radələrində Xankəndidə sui-qəsd olub. Məlumatda qeyd olunur ki, Artunyan avtomobilindən düşərkən ona silahlı hücum olub. Nəticədə Arayək yaralanıb. Xəbərdə bildirilir ki, sui-qəsd həyata keçirənlə isə Qaydan Qəhrəmanlar adlı təşkilat üzvləridir. Hələlik Artunyanın vəziyyəti ilə bağlı heç bir məlumat yoxdur. Hücum edən şəxsin zərərsizləşdirdiyini şəhər sakinləri təsdiq edir, deyə Karin Andriyan bildirib.